Müsahibimiz FK Bakı futbol komandasının kapitanı Hüseyin Axundovdur. Hüseyin, bugün ilk hissədə meydana çıxmışdın. Yəni yoldaşlıq oyuna keçirməyinizə baxmayaraq, yəni gərgin mübarizə getdi, amma təəssüf ki, məğlub oldunuz, amma sona qədər mübarizə apardınız. Yəni ümumiyyətlə oyunu şərh eləyərdiniz. İlk növbədə Şuvalan komandası təbrik edirəm, indi baxmayaraq yoldaşlıq görüşüydü. Oyuna gəlincə, oyuna çox pis başladıq, belə deyərdim, çox zəif başladıq, yəni öz səviyyəmizdən çox qat-qat aşağı səviyyədə çıxış elədik, bu da hesabda özün bir üzə verdi. Yəni oyunun belə də yəni normal keçdi, uşaqlar da mübarizə görə ancaq təşəkkür edəm. Zəif çıxış eləməyin səncə səbəbi nə idi? Valla belə deyim. Bu son günlər məşq keçirməməyiniz və yaxud nə alaqası? Yox, yox, onun heç bir əlaqası yoxdur, məşqimiz davam edirdik, yəni ola hər komanda belə deyim. Yüksək belə top komandalarda da belə arada belə zəiflər olur. Yəni mən bu faciə və tragediya deyil. Yəni komanda zəif oynaya bilər. Yəni bundan sonra əsas məqsəd, əsas necə deyim, işimiz bu oyundan, bu zəif oyundan nəticələr çıxarmaqdır. Yəni 2-0 sözünü kəsirəm. 2-0 oyun boyu məğlub olmanıza baxmayaraq, yəni hesabdakı fərqi azalda bildiniz. Hətta bəlkə biraz da çalışsaydınız, ən azından bərabərləşdirərdiniz hesabı. Səncə nə etmədi yəni? Yenə deyirəm, yəni bu oyun ancaq mübarizəyə uşaqlar təşəkkür düşür. Yəni siz də vurğuladınız kimi oyunda ümidlərimiz oldu, yararlana bilmədik. Nə deyim, yəni ustalıq səviyyəsi yəqin ki, daha biraz ustalıq səviyyəsi artıq olsaydı. Aydındır. İndi play-off mərhələsindən də, region liqasından da bir sual verim sənə. Yəni növbəti birinci mərhələni keçdiniz, ikinci mərhələdə təbii ki daha güclü rəqib olacaqdır. Füzuli komandasından qarşılaşacaqsınız. Yəni bu haqda nə deyə bilərdin rəqibiniz haqqında? Valla rəqibi belə deyim də, yəni ad baxımından, heyətlərinə baxanda yəni normal heyət qruplar, yəni adlarını, yəni belə canlı oyunlarını izləməmişik. Bir şey də var ki, əgər bura kimi gəlib çıxıblarsa, 8-1 kimi ya 4-1 kimi. Yəni bura kimi gəlib çıxıblarsa, deməli yaxşı komandadır biz də bu oyuna. Oynadığımız oyunlardan daha ciddi, daha yaxşı olacaq. Aydın, təşəkkür edirəm.